Noyabrın 12-sində Müdafiə Nazirinin birinci müavini Azərbaycan ordusunun baş qərargah rəisi General Polkovnik Kərim Vəliyev Amerika Birləşmiş Ştatlarının ölkəmizdəki hərbi attaşesi Polkovnik Kyle Matthew Cohn ilə görüşüb. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Görüşdə hərbi, hərbi texniki, hərbi təhsil və digər sahələrdə əməkdaşlığın inkişaf perspektivləri, həmçinin qarşılıqlı maraq doğuran digər məsələlərə dair ətraflı fikir mübadiləsi aparılıb.